Salam değerli izleyicilerim. Bugün sizi Nərimanovda arxitektura layihəli tikili arxitektura antikliyi binalarda. Yəni hamımızın tanıdığı Agincourt-un binalarından üzbəyiz. 16 mərtəbənin 4-cü mərtəbəsində yerləşən hal-hazırda təmir gedən bu evlə sizi tanış edəcəyəm. Öyrən gedən əzizlərim evimizlə sizi tanış edim. Əzizlərim, qeyd edim ki, evimizdə hal-hazırda təmir işləri gedib. Görürsünüz, ümumi 2 otaqdan ibarətdir, 74 kvadrat metrdir. Bax, bura zaldır. Qonaq otağından da balkona çıxış var. Əzizlərim, yəni ev bu vəziyyətdə də verilə bilər. Yəni təmiri dayandırılıb, özünüz istədiyiniz kimi də təmir edə bilərsiniz, onda qiymətdə endirim olacaq. Amma hal-hazırda, yəni bu vəziyyətdə, yox bu vəziyyətdə yox, özlərin istədiyi kimi təmiri başa çıxırlar 180 min. 180 min manat. Sənəti kupça.